Salam, hoş gördük Dünya TV'nin daimi izleyicileri. Saatlarımız 17 onu gösterir. Bu o demektir ki, Dünya TV'de Fərqlinin zamanıdır. Siz Fərqliyə her zaman olduğu kimi yine ictimaiyyətlə əlaqələrin inkişafı, ictimai birliğin təşkilatçılığı ilə baxırsınız. Yerləşdiyimiz məkan isə dəyişilməz olaraq qalır. Ona görə ki, bura çox gözəldir. Yerləşdiyimiz məkan Bakı şəhəri Tbilisi 32-də yerləşən Melodiya Ailəvi İstirahət Mərkəzidir. Əziz və hörmətli tamaşaçılar, bu gözəl geyim üçün isə yenə hər zaman olduğu kimi Xırdalanda yerləşən Nono Modalar evinə öz dərin təşəkkürümü bildirirəm, İlhamə xanıma təşəkkür edirəm. Əziz və hörmətli tamaşaçılar, siz də gözəl və özəl geyinmək istəyirsinizsə, Xırdalan şəhərində yerləşən Nono Modalar evinə buyurun, gəlin. İnanın ki, bir-birindən gözəl, fərqli geyimlər sizi gözləyir. Elə bir məlumatı da sizin nəzərinizə çatdırmaq istəyirəm, əziz və hörmətli tamaşaçılar. Nono Modalar evinə bacarıqlı tikişçilər, peşəkar tikiş ustaları, kəsməçilər, işçilər lazımdır. Əgər siz də iş axtarırsınızsa, bu işdə usta kimi çalışmaq istəyirsinizsə, Nono Modalar evinə müraciət edin. Nömrələrimizi ekranda görürsünüz, zəng eləyin, əlaqə qurun. Elə bir daha Nono Modalar evinə özlərin təşəkkürümü bildirirəm bu gözəl geyimi üçün. Əziz və hörməkli tamaşaçılar, siz də özəl və gözəl günlərinizi yadda qalan etmək istəyirsinizsə, Melodiya Ailəvi İstirahət Mərkəzinə buyurun, gəlin. İnanın ki, yanılmazsınız. Buradakı mühtəşəm xidmət, gözəl, bir-birindən gözəl, datlı, tamlar, yeməklər sizi gözləyir. Elə verilişimizin bu məqamlarında, bu gözəl məkanda bizə yer ayırdığı üçün Melodiya Ailəvi İstirahət Mərkəzinə Kamal müəllimə öz dərin təşəkkürlərimi bildirirəm bu gözəl məkanda bizə şərait yaratdığı üçün. Verilişlərimiz qeyri-hükumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının layihəsi əsasında keçirilir. Layihənin adı bizim səhnədəki lövhədən göründüyü kimi Gənclərin radikal dini meyllərdən çəkindirməsi üçün ənənəvi İslam dəyərlərinin televiziya vasitəsilə təbliği layihəsidir. Elə bu layihə ətrafında danışmaq üçün bugün biz verilişimizə bir-birindən dəyərli, bir-birindən gözəl qonaqlar dəvət etmişik. Verilişimizi qaçırmayın, verilişimizə axıra kimi baxın. Çünki bura çox maraqlı olacaq. Burada sizin suallarınıza cavab tapa bilmədiyiniz suallara cavab tapacaqsınız. Verilişimizin bu məqamlarında qonaqlarımızı dəvət etmək istəyirəm. İlk öncə Azərbaycan Respublikasının Prezidenti yanında Kütləvi İnformasiya Vasitələrinə Dövlət Dəstəyi Fondunun Müşahidə Şurasının üzvü, Səs Media Qruplarının rəhbəri, Fəlsəfə üzrə doktor Bəhruz Quliyev bugün Fərqlinin qonağıdır, fərqli bir qonaq. Buyurun, Bəhruz müəllim. Xoş gəlmişsiniz. Necəsiniz? Buyurun, əyləşin. Buyurun. Növbəti qonağımız isə Psixologiya və Konsultasiya Mərkəzinin rəhbəri Elnur Rüstəmov. Bugünkü verilişimizin qonağıdır, fərqli bir qonaq. Buyurun. Xoş gəlmişsiniz. Elnur müəllim, buyurun, siz də əyləşin. Buyurun. Əziz və hörmətli tamaşaçılar, bugün də bizim dəyərli musiqi ifaçımız buradadır, musiqiçimiz buradadır. Hər zaman sizin zövqünüzü oxşayan Meydan Əsgər müğənnimiz buradadır. Buyursun, gəlsin, gözəl bir mahnı ilə verilişimizə başlayaq. İncə doldum yer basmayıb yeriyə.
taktı sevgilim, başım baktı evin taktı sevgilim. Evden çıkıp yürüyende servi boyuna. Badem yese boylu görünen ince benim. Topuğunda sarmaşanda kara saçlım. Topuğunda sarmaşanda kara saçlım. Kavşamadan sığmayan daralızlar, kavşamadan sığmayan daralızlar. Kar üzerinde aldanmış ne yalyalaklım, kar üzerinde aldanmış ne yalyalaklım. Evden çıkıp yürüyende serdim oyunu. Topuğunda sarmaşanda kara saçlım. Evden çıkıp yürüyende serdim oyunu. Topuğunda sarmaşanda kara saçlım. Sevgilim, güzelim, adasım. Aziz ve hürmetli değerli konaklarım, hoş gelmişsiniz her biriniz. Siz farklı desiniz. Farklı olduğunuz için buradasınız. Buyurun siz de bizim değerli tamaşaçılarımızla salamlaşın. Buyurun Bəhruz müəllim. Xoş gördük, hörmətli tamaşaçılar. Mən də öz növbəmdə əziz tamaşaçılarımızı salamlayıram. Həqiqətən də fərqli verilişidir, fərqli qonaqları dəvət edir həmişə. Mən də hesab edirəm ki, bu verilişimizdə digərlərindən fərqlənəcək. Təşəkkür edirəm, mən də bütün tamaşaçıları salamlayıram və uğurlu bir gün arzu edirəm. İnanıram ki, mövzuda da biz insanlarda faydalı olacaq. Təşəkkür edirəm dəvətə görə. Elə mən ilk nəğməni maarifləndirmə deyə oxudum gənclərə təbliğat formasında. Əlbəttə ki, fərqli olduğuna görə verilişin adı fərqlidir, Anfisa xanımın adı da fərqlidir. Mən də arzu edirəm ki, verilişiniz düşərli, uğurlu olsun. Verilişimiz digər verilişlərdən fərqlidir, Bəhruz müəllim. Çünki biz dövlətin bizə etibar etdiyi bir layihəni həyata keçirdirik. Bu da gənclərin radikal dini qruplara qoşamaması üçün ənənəvi İslam dəyərlərinin televiziya vasitəsilə təbliğ layihəsidir. Prezident yanında qeyri hökumət təşkilatlarının dövlət dəstəyi şurasının tərəfindən maliyyələşdirilmiş bir layihədir. Sizin fikrinizcə hər üçünüzə belə bir sual vermək istəyirəm. Bugün belə bir layihələrin həyata keçirilməsi Azərbaycanın gəncləri üçün önəm daşıyır mı? Ümumiyyətlə qeyd edeyim ki, təbliğat hələ ailədən, bağçadan, yəni uşaq bağçasından, məktəbdən başlamalıdır və eyni zamanda daha ailə orqanlarda, ailə məktəblərdə davam etməlidir. Mövzu isə çox aktualdır. Ümumiyyətlə, Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatları fondu xüsusilə önəmli mövzulara qrant ayırır və əgər onun təbliğata ehtiyacı yoxdursa, yəni o mövzu təbliğat kimi maarifləndirmə xarakterli olaraq ictimaiyyətə çatdırılması belə deyək, vacib deyilsə onu ayırmır. Amma o mövzu ki, vacibdir, maarifləndirmə işinə ehtiyac var və xüsusilə gənclərin yəni belə bir dövrdə, müasir dövrdə bilirsiniz, İslam dini aktual din kimin müxtəlif hətta cərəyanların da diqqət mərkəzindədir. Yəni hərə İslam dinini özü
anladığı və özü istədiyi kimi bəzi hallarda təbliğ edir və bəzi hallarda qruplar yaradaraq, yəni İslamın tələb etmədiyi, İslamın hansısa formada deyək ki, inkar eləyib bunu vasitə kimi istifadə edirlər. Yəni manipulyativ bir predmetə çevirirlər İslamı və ona görə də bəzi hallarda bu düzgün effekt vermir. Ona görə də elə hesab edirəm ki, bu mövzuların həm aktuallığını nəzərə almalıyıq, həm gənclər üçün, uşaqlar üçün, geniş auditoriya üçün, ictimaiyyət üçün vacib mövzu olduğunu bilib və bu kimi ziyalarla daim onu belə deyək, aktuallaşdırmaq üçün bəli, bu cür verilişlərə zərurət və ehtiyac var. Əlbəttə, yəni layihəyə çox böyük ehtiyac var, xüsusən ictimai şuur və ictimai təfəkkürün formalaşmasına dəstək olan layihələrin bugün təbliğinə, xüsusən kütləvi informasiya vasitələri, eləcə də televiziyada təbliğinə böyük ehtiyac var və ictimai şuuru, ictimai təfəkkürü formalaşdıran məqamlardan biri də dindir və cəmiyyətin idarə edilməsi prosesində, insanların idarə edilməsi prosesində din böyük bir rol oynayır və nəzərə almaq lazımdır ki, Azərbaycan düzdür dünyavi ölkədir, ancaq insanlarımızın böyük bir qismi İslam dinini qəbul etmiş və onun qoyduğu qaydaları əməl edən insanlardır və İslam dini də zaman-zaman bilirsiniz ki, digər dinlər və radikal qruplar tərəfindən təzyiqlərə məruz qalır və onlar da daim çalışırlar ki, insanları öz tərəfinə çəksinlər, ənənəvi İslamdan insanları uzaqlaşdırsınlar və özlərinin xırda, cılız maraqlarına xidmət etməyə insanları sövq etsinlər və bundan qorunmaq lazımdır və burada təbliğat çox vacibdir, xüsusən günümüzdə və təbliğatın ən birinci məqamı insanları biliyə, elmə, mariflənməyə dəvət etmək lazımdır, insanları təhsilə götürmək lazımdır. Nə qədər bizim uşaqlar, yeniyetmələr, gəncləri biz təhsilə götürəcəksə, bir o qədər də bu cür problemlərdən sığortalanmış olarıq. Yox, əgər gənclərimiz, yeniyetmələr təhsildən uzaqlaşarsa, yəni onların bu tip radikal qruplara qoşulma ehtimalı da çoxdur. Ona görə də mən düşünürəm, günümüzdə təhsili daha çox qabartmaq, mariflənmə işini aparmağa çox böyük ehtiyac var. İnanıram ki, bu layihədə öz tövbəsini bundan bağlı verəcək. Nur müəllim, elə yeri gəlmiş ki, belə bir sualla şəxsən sizə müraciət edeyim. Ümumiyyətlə, hansı yaş dövrlərdə dini qruplara qoşulma gənclər arasında baş verə bilər? Ümumiyyətlə, uşaqlarda dini təsəvvürün formalaşması artıq başlayır. Belə normalda götürəndə 6-7 yaşdan sonra, ancaq yeniyetməlikdə bir çox yeniyetməlik problemindən qaynaqlanaraq yeniyetmələrin dinə qarşı bir marağı formalaşır. Və bunun da kökündə biz görürük ki, misal üçün yeniyetmələr arasında cinsin mariflənməyin doğru formada aparılmaması bəzən həmin yeniyetmənin dinə meyllənməsinə, özünə orada təskinlik tapmasına bir səbəb olub. Yəni, nə mənədə bir səbəb olub? Əgər cinsi mariflənmə doğru formada gedərsə, həmin yeniyetmələrin dinə belə deyək, istiqamət götürülməsi düşüncəli, yəni düşünərək bir istiqamət alacaqlar və onların din haqqında təsəvvürləri müəyyən qədər əhatəli olacaq, tam şəkildə olacaq və sonradan əlbəttə dini biliklər genişlənir və biz müşahidə edirik ki, bu cür proseslər, yəni kimlər ki, o radikal qrupların belə deyək, təsirinə məruz qalırlar, içində fərdi, daxili psixoloji narahatçılıq keçirən insanlar, bunlar müxtəlif psixoloji travma alan insanlar var ki, tutaq ki, yaxınlarını itirə bilər, sevgidə uğursuzluq yaşaya bilər, iş həyatında
uğursuzluq yaşaya bilər, ailədə müəyyən travmalar ala bilər ki, onlar bəzən həmin qruplaşmaların təsirinə düşürlər və o qruplaşmalar da birbaşa onlar belə deyək də hansısa özlərinin negativ planlarına insanları daxil eləmirlər. Öncə onlar təbliğat aparırlar, insanı yetişdirirlər və sonra öz alətlərinə çevirirlər. Belə bir fikir yarandı ki, məndə belə çıxır ki, o gənclər psixoloji travma almış gənclər özlərinə dini qruplarda bir radikal qruplarda özünü tapmaq istəyir. Gəlin həmin məntiqlə çıxış edək. Yaxşı, sağlam insanın orada nə işi var? Amma artıq bu sağlam deyil, psixoloji problemi. Əlbəttə, yəni bu onu göstərir ki, əgər bir insan gedib burada bizim torpaqlarımızın 20% işğal olunub və burada adam hərbi xidmət keçməyib, gedib başqa bir yerdə, başqa bir dövləti qoruyur. Bu nə dərəcədə məntiq var burada və hansı dərəcədə biz sağlam, belə deyək, psixologiyadan danışırıq? O insan haqqında hansı sağlam psixologiyadan söhbət gedə bilər? Yəni, o əsaslandıra bilər nə ilənsə. Və məsələ burasındadır ki, onun əsaslandırdığı məqamlar ki var, o müəyyən insanlar üçün keçərlidir. Bir qisim insanlar, hansı ki onların belə deyək də özlərinin də belə xırda maraqları var. Söhbət ondan gedir ki, əlbəttə psixoloji travma almış insanlar, zərərli vərdişlərdən asılı olan insanların düşmə ehtimalı, yəni risk çoxdur. Biz demirik, onlar mütləq ki düşəcəklər, yox, belə bir şey yoxdur. Sadəcə ehtimallardan gedir. Tutaq ki, orada xanımlar da var, gənclər də var, yeniyetmələr də var. Həmin statistikanı baxın, bir araşdırın, baxın orada kimlərdir. Həyat yoldaşından boşanan insanlar, müəyyən zorakılı görən insanlar, psixoloji travma alan insanlardır. Söhbət bundan gedir. Yəni, məsələnin təhlükəli tərəfi də ondan ibarətdir ki, o insanlar öz həyatlarına anlamı onunla qatırlar ki, bunların gördükləri iş İslam yolundadır, bunların gördükləri iş Allah yolundadır. Hansı ki onların nə İslam'a, nə Allah'a heç bir aidiyyatı yoxdur. Meydan bəy, mən çox istərdim siz də fikirlərinizi söyləyəsiniz. Nə üçün? Çünki ümumiyyətlə, Bəhruz müəllim, siz də mənə razılaşarsınız. Nədənsə hər zaman bizim musiqiçilərimizi dəvət eləyəndə verilişlərə, onlardan o musiqiçilərdən sadəcə musiqi tövbəsini alırıq və onların o önəm ictimai fikirlərini almağa heç vaxt önə çəkmirik, ön plana çəkmirik. Sadəcə deyirik ki, müğənnisiz, gəlmişsiz, ifa eləyib getməlisiniz. Amma bunlar da bir cəmiyyətin bir vətəndaşıdır, Azərbaycanın bir vətəndaşıdır. Mənə elə gəlir ki, gənclərimiz hər bir sferada mövcuddur, o sferada təbliğat işi aparılmalıdır. Müğənnilər də mənə elə gəlir ki, ifaçılarımız, sənətçilərimiz də mənə elə gəlir ki, öz ifaları ilə, sənətləri ilə hər bir yerdə bu mövzulara fikrini söyləsə, öz düşüncələrini haradasa demiş olsa, hərəmiz bir yerdə bir marifləndirmə işini aparmış oluruq. Buyurun, fikirlərinizi alaq. Təşəkkür edirəm. Çox maraqlı mövzudur, aktual mövzudur. Müğənni olmamışdan əvvəl biz məktəb keçmişik, dərs keçmişik, ata-ana nəsiyyəti keçmişik. Peyğəmbərimizə buyurub ki, beşikdən qəbir evinə qədər oxumaq lazımdır, elm. Yəni, hər şeyin başında elm durur. Yəni, bu dəyərlər hamısı aydın məsələdir ki, elmsiz din də yəni, insan üçün xeyir gətirə bilməz. Yəni, elmin olu. Mən istəyirəm ki, gənclərimiz birincisi kitaba bağlansınlar. Kitab deyəndə indi elektron kitablar, hər internetdən istifadə eləmək olar. İnsan birinci, əgər bizə gözümüzü açandan bizə İslam dəyərlərinə uyğun olaraq ata-analarımız əgər məsləhət edirlərsə, yalan danışma, qeybət eləmə, vaxtında evə gəl, vaxtında evdən get, yəni ailədə ol, ailə canlı ol. Bunlar hamısı İslam dəyərləridir. Mən də elə təbliğatla bağlı bəzi nüanslara toxunum. Mən indi təbliğat vasitələrinin içində olduğuma görə deyirəm. Birinci, musiqinin təsiri heç də bizim yazdığımız, bizim dediyimizdən az deyil. Siz fikir verin ki, mən indi təbliğat üçün, reklam üçün hansısa mahnının adını çəkmək istəmirəm. Yadınızdadırsa bir neçə il bundan öncə Türkiyədə bir dənə deməli mahnının sədaları ilə hətta özünü intihar eləyənlər oldu. Siz mahnının gücünə baxın. Yəni görün psixoloji insanın beyninə nə qədər böyük təsir imkanları var bu bizim musiqilərin. Ümumiyyətlə, musiqinin və yaxud da ki, dini musiqilər var, elə bizdə də var, müxtəlif dillərdə var, xüsusilə türk musiqilərində var. Yəni, bunların hər biri hansısa formada dini təbliğatdır və yaxud da ki, marifləndirmədir. Bəzi hanlarda alimlərin, ziyalıların,
elm adamların sözündən çox bir müğənninin bir mahnısı deyək ki, daha çox təsir edir. Ona görə də elə hesab edirəm ki, elə siz düz eləyib bizim bu qonaqların sırasında bir belə deyək, müğənnilərdən də birini dəvət eləmişsiniz. Bu özü məhz müğənnilərə bir işarədir, bir mesajdır ki, siz də mahnılarınızda Azərbaycançılığı, Azərbaycançılığı ideologiyasını, vətənpərvərliyi ruhunda olan mahnıları daha çox, mahnılara daha çox üstünlük vermək lazımdır ki, bunun özü birbaşa şuura təsir eləyə bilən bir amildir. Ümumiyyətlə, İslam dini tarixi ilə yanaşı, eyni zamanda müasir bir dildir. Mən bir nüansı sizə deyim. Bu günlər, bu yaxınlarda, yəni bir neçə ay bundan öncə, bilirsiniz, bu il İslam Həmrəliyi ilidir. Yəni, bunu hələ ilin əvvəlində Cənab Prezidentin sərəncamı ilə İslam Həmrəliyi ili kimi elan olunubdur və bu sahədə deyərdim ki, kütləvi tədbirlər həyata keçirilib, müxtəlif İslam dövlətlərinə, müxtəlif qrup və təşkilatların, eyni zamanda insanların, şəxsiyyətlərin deyək ki, səfərləri olub və böyük müzakirələr aparılıb. Bax, biz də bu çərçivədə Səudi Ərəbistanda olduq. Bilirsiniz, Səudi Ərəbistan İslamın nazil olduğu bir ölkədir. Orada biz din xadimləri ilə, professorlarla, dünyəvi elmi bilən professorlarla, məsələn, diplomatik akademiyada böyük bir konferanslar keçirdik. Və o konferanslarda inanın, mən bunu demək özümə borc bilirəm ki, Azərbaycanı bəzi məqamlarda, yəni İslama yanaşmasında təqdir edirlər onlar. Yəni ki, din bir dənədir. Bu bizim İslam dinimizdir, dünyəvi dindir, yeri gələndə tarixi din olduğu kimin eyni zamanda müasirliyi də özündə cəmləyir. Yəni İslam nəyi özündə ehtivə edirsə, o formada yanaşmadır. Yəni siz fikir verin, 2016-cı ildə Cənab Prezidentin tövsiyəsi ilə konkret olaraq deyim ki, bilirsiniz, deməli, Heydər məscidində, Ulu Öndərin adını daşıyan məsciddə vəhdət namazı qılındı. İnanın, onun sensasiyası bütün İslam ölkələrində artıq, belə deyək, dalğalanmaqdadır. Bu təbliğatların, marifləndirmə işlərinin güclü olmasına baxmayaraq, radikal qruplar bugün də var, fəaliyyətdədirlər. Bilirsiniz, hansısa dövlətin və yaxud da qrupun marağından çıxış etdikdə, bəli, din müxtəlif istiqamətlərdə istifadə olunur bəzi hallarda. Bilirsiniz ki, sizin o dediyiniz cərəyanlar, sizin o dediyiniz, tutalım ki, İslam dinin başqa cür təbliğatı kiminsə marağına xidmət edir. Çox gözəl qeyd olundu ki, bəli, bunlar deyək ki, hansısa insanların belə deyək, həyatda uğur qazanmaması nəticəsində təsirə düşmüş insanların vasitəsilə həyata keçirilir. Amma bunun kökündə, bunun arxasında nə yatır? Bu kimsə, hansısa formada, hansısa, yenə deyirəm, dövlət, hansısa qrup, bax, bu cərəyanların fəallaşması üçün, bu cərəyanın ətrafında insanların çox toplaşması üçün din bəzi hallarda istifadə olunan predmetə çevrilir. Yəni, dindən, yenə deyirəm, siyasi məqsədlər və yaxud da hər hansı bir məqsədlər üçün istifadə olunduqda, bəli, artıq cərəyanlar fəallaşır və o cərəyanlar bir gücə çevrilir və bu, yenə deyirəm, insanların beyninə başqa formada çatdırılmaq məqsədi güdülür və bundan da istifadə olunur. Din bir dənədir, İslam bir dənədir, Quran-ı Kərim bir dənədir. Yəni, bax, bu formada yanaşsaq, mən elə hesab edirəm ki, biz uzumarıq. Və təbliğatımızda da, mətbuatda da, qəzetdə də, agentlikdə də, televiziyada da, yəni hamı bax, bu formada bunu təbliğ eləməlidir ki, yəni müxtəlif qruplara, belə deyək, kimisə sürükləməsinlər və öz vasitəsində çevrilməsinlər, öz məqsədi üçün insanlardan istifadə olunmasın. Bax, bu təbliğat bizim işimizdir, ziyalıların işidir, yenə deyirəm, bütün ictimaiyyətdə kifayət qədər nüfuzu olmuş insanların işidir. Mənə elə gəlir ki, kütlə hansı tərəfə çox gedirsə, o tərəfdə təbliğat çox olmalıdır. Özümüz fərqli bir dövrdə yaşayırıq, bura biz qloballaşmanı daxil edə bilərik, buraya biz informasiya əsrində yaşamağı daxil edə bilərik. Bugün təbliğat vasitələri çox güclüdür və onlar zaman-zaman, onların bir qismi insanları qeyd etdiyimiz kimi
öz maraqlarına cəlb etməyə çalışırlar. Yəni bu nəzərə alınmalıdır. Bu gün İslam dininin özünə digər dinlərə də fərqli istiqamətdən yanaşmalar var. Yəni orada cərəyanlar, radikal qruplar var ki, onların konkret məqsədi insanlar arasında çaxnaşma, ixtilaf salmaq və bunu din adı altında pərdələməkdən ibarətdir. Yəni burada ən gözəli doğru alternativlərin qoyulmasıdır. İslamın özünə də müasir dövrün prizmasından yanaşmaq və ənənəvi yanaşmaların yeni reforma olunmuş formada təbliğinə çox böyük ehtiyac var. Bayaq vəhdət namazından söhbət getdi. Qəbul etməliyik ki, bugün bizim din xadimlərinin üzərinə çox böyük bir məsuliyyət düşür. Çünki insanlarımız din haqqında kifayət qədər məlumatlıdırlar. Yəni, bugün internetdə hər hansı bir tutaq ki, İslam dini yazsız kifayət qədər məlumatlar çıxır, sual yaranır. Onlardan neçə faizi səhih məlumatlardır? Onların neçə faizi dəqiq, doğru, dürüst məlumatlardır? Və neçə faizi yanlış məlumatdır? Və kim zəmanət verir ki, İslam dini haqqında məlumat almaq istəyən insan doğru istiqamətə gedəcək? O, onunla da yanıla bilər və bir insanın həyatı tamamilə alt-üst ola bilər. Ona görə diqqətli olmaq lazımdır. Təbliğat işinə çox böyük önəm vermək lazımdır. Biz informasiya əsrində yaşayırıq. Kim informasiyanı birinci çatdırdısa, o öndədir. O informasiya yanlışdır, doğrudur. Bu artıq ikinci məqamdır. Və bugün kifayət qədər ictimai şüurla manipulyasiya edən qüvvələr var. Onların bir qismi də sırf dini özünə prioritet bir məqam seçib. Çünki insanların zəif yeridir. Və din adı altında kifayət qədər insanlar öz ətrafına yığa bilərlər və bundan çox rahat da istifadə edirlər. Bəli, burada hər birimiz biz diqqətli olmalıyıq və insanları da diqqətli olmağa çağırmalıyıq və doğru, dürüst, səhih informasiyaları biz təbliğ etməkdə dövlətə, dövlətçiliyə yardımcı olmalıyıq. Yəni, bu işdə biz hamımızın aktivliyi təmin olunur, əks təqdirdə bunun vermiş olduğu fəsadlar çox böyükdir. Siz son proseslərə baxsaz, İslam dininə qarşı nə qədər, belə deyək də, çoxlu təzyiqlər var. Son hadisələrə baxsaz, bu əslində nəyə yönəlmişdir? Birbaşa İslam dininə yönəlmiş bir prosesdir və burada diqqətli olmaq lazımdır. Bəhruz müəllim, sosial şəbəkələrdə bugün İslam dini olduğu kimi görsənmir, mənə elə gəlir. Bilirsiniz, mən istəyərdim bir məsələyə, belə deyək, toxunum, sonra keçim sosial şəbəkələr məsələsinə. Ümumiyyətlə, biz belə deyək ki, İslamın təbliğata ehtiyacı yoxdur. İslamı düzgün dərk eləmək, elmə söhkəmək və İslam necə nazil olunubsa, Quran-ı Kərim necə nazil olunubsa və yaxud da İslam dini bizə necə ki, o yaranışdan bizə təqdim olunubsa, o formada dərk eləmək lazımdır. Yəni, İslamın təbliğata ehtiyacı yoxdur. Sadəcə olaraq, müasir dövrdə onu təhrif eləyib. Yenə deyirəm, müxtəlif qrup maraqlarına xidmət eləyən formaya salırlarsa, artıq bu təhrif olmuş İslamdır, o İslam olmadı. Və axlaq qeyd olundu ki, bu nə İslam oldu, nə deyək ki, bu nəsə əsaslanmır. Bunu kimsə öz şəxsi marağı çərçivəsində öz marağına uyğunlaşdırıbdır. Sosial şəbəkələrə gəldikdə isə bəli, çox təəssüflər olsun ki, yəni modernləşmə getdikcə qlobal dünya artıq bir monitora daxil olduqca, yəni artıq bir telefon aparatının monitoru bütün dünyanı bir araya cəmləyə bilirsə, deməli artıq bir tərəfdən çox güclü, sürətli inkişafımız gedib, eyni zamanda problemlərimiz də çıxıb. Yəni, bu problem nədir? Bir, lazımsız məlumatın, mən informasiya demirəm, sürətlə istimailəşməsi və o istimailəşmənin arxasında kiminsə ləyaqətini və yaxud da şəxsiyyətinin alçalması, aşağılanması. Baxın, bunlara eyni zamanda dini məsələlərdə də. Bir də görürsünüz ki,
yəni Azərbaycandan deyil, kənar bir yerdən YouTube-a, sosial şəbəkələrin hər hansı formasına belə deyək, bir informasiya ötürülür, məlumat ötürülür və yaxud da bir video görüntü ötürülür və bu sürətlə belə deyək, like olunur, bəyənilir və yaxud da ona rəylər yazılır. Bax, heç olmasa bunun arxasında nə durduğunu biraz fikirləşmək lazım. Mən demirəm, hamı bütün belə deyək, ictimaiyyətin və yaxud da bütün hər kəsin şuuru, dini şuuru çox yüksəkdir, dini biliyi çox yüksəkdir və bu o dəqiqə anlayır ki, bu nə məqsədlə verilib. Xeyr, belə deyil. Yəni, hər kəs eyni baxa bilməz, eyni fikirləşə bilməz və eyni dərk edə bilməz. Amma buna baxmayaraq, hər hansı bir məlumatın nə məqsədlə qoyuluşu heç olmasa, yəni məlumatın özündə görünür. Yəni, hesab eləyin ki, məlumat qoyulduqda bu nə məqsədlə qoyulur? Adicə bir də görürsünüz ki, telefon aparatlarına müxtəlif SMS-lər gəlir, dini SMS-lər. Və yaxud da istifadə elədiyimiz belə deyək, WhatsApp proqramlarına və yaxud da sosial şəbəkə Face-də, Facebook-da belə deyək. Yəni, bunlar gəldikdə heç olmasa bunu bir bağlaca dərindən analiz eləmək lazımdır, təhlil eləmək lazımdır. Bu nə məqsədindən və kim tərəfindən yönəldilib və bunun arxasında nə yatır? Bax, bu bizim böyük problemimizdir. Sözsüz ki, yenə deyirəm, qeyd olundu burada, modernləşmə dövründə, modernləşmə siyasəti dövründə, qlobal dünyanın bir araya gəldiyi bir dövrdə, dünyanın miqyasının kiçildiyi bir dövrdə, yəni məcazi formada deyirəm, siz fikir verin ki, bütün dünya eyni dildə danışır. Yəni, eyni dildə danışırsa, eyni informasiyanı paylaşırsa, eyni məlumata rəy bildirirsə, demək ki, artıq burada çox bütün məlumatlara, bütün paylaşılanlara, bütün ora daxil edilənlərə ehtiyatla yanaşmaq lazımdır. Bəzi hallarda, belə deyək, ona reaksiya vermək lazımdır. Bəzi hallarda kiminsə məqsədindən çıxış etməmək üçün o qrupa daxil olmamaq lazımdır. Yenə deyirəm, bax, bu bizdən böyük bir maarifləndirmə tələb eləyir. Bayaqlar ona görə dedim ki, İslamın təbliğada maarifləndirməyə ehtiyacı yoxdur. İslamın düzgün dərk olunmasına ehtiyacı var. İslamın təhrif olunmamasına ehtiyacı var. Və ona görə də həmin o gedən sosial şəbəkələrdə bütün məlumatların hər biri və yaxud da video görüntülərinin hər biri diqqətlə, həssaslıqla ona yanaşılıb, analiz olunub, sonra ona rəy bildirib və yaxud da arasa yaymaq lazımdır. Bax, bu bizim çox vacib bir, aktual bir mövzumuzdur ki, bundan hər kəs məlum, belə deyək, məşğul olmalıdır. Ona görə ki, sosial şəbəkələrdə bilirsiniz, demək olar ki, ictimaiyyətin bütün nümayəndələri təmsil olunur. Yəni, orada artıq istifadəçilərdir və sözsüz ki, müasir dünyada və xüsusilə Azərbaycanda internet azadlığı mövcuddur və internet azadlığı imkan verir ki, bütün evlərdə faktiki olaraq internet televiziyalarının gücü, mən sizə deyərdim, internet televiziyalarının efiri bugün artıq bütün evlərimizdədir. Mən bir ona görə misal çəkdim internet televiziyalarını ki, fikir verin. Yəni, artıq insanlar istəsə də, istəməsə də çağırılmamış qonağla üzləşiblər. Yəni, bugün sosial şəbəkələr bütün evlərdədir. Bax, ona görə də hər insanda bir daxili senzura da olmalıdır. Əgər dövlət heç bir şeyə məhdudiyyət qoymursa, insan haqlarını qoruyursa, insan hüquqlarına həssaslıqla yanaşırsa, hətta bizim konstitusiyamızda bunların hər biri konstitusiyon hüquq baxımından qorunursa, amma hər bir insanın daxilində özünün bir mənəvi borcu var. Yəni, bir daxilində senzur olmalıdır ona görə ki, bu məsələlərdə bəzi hallarda ailələri başqa yönə istiqamətləndirən mövzularda xüsusilə həssaslıq nümayiş etdirmək lazımdır. Yəni, mən eləsə bilirəm ki, verilən imkanlar, yəni həm sosial şəbəkələr, həm televiziyalar, həm radiolar, həm telefon aparatları yalnız ailələrin sağlam məcrada inkişafına xidmət eləməlidir. İnsanların şüurunun sağlam məcrada inkişafına xidmət eləməlidir. Və bunu şəxslər, insanlar özləri dərk eləməlidir ki, bəli, bu yalnız mənim ailəmin xeyrinə
istifadə etməliyəm mən bunu. Yəni ailəni parçalamaq üçün, dağıtmaq üçün kimsə sosial şəbəkələrdə biri o birini bir də görürsünüz ki, həqarət eləyir, aşağılayır və nəticədə gəlib hətta belə deyək, məişət zəminində problemlərə qədər çıxır. Onlar dalaşırlar, bir-birini öldürürlər. Yəni bu hər biri sosial şəbəkələrin gətirdiyi problemlərdir. Amma bundan çox həssaslıqla buna yanaşmaq lazımdır, mən belə hesab edirəm ki. Təşəkkür edirəm Bəhruz müəllim dəyərli fikirləriniz üçün. Mən hər üçünüzə belə bir sual vermək istəyirəm. Sizin fikrinizcə bugün uşaqlarımızı, hələmiz bir ailə başçısıyıq. Ailədən uşaqlarımızı İslam dini öyrətməliyik, yoxsa onlar azad seçim etməlidirlər böyüyəndən sonra? Əslində belə bir məsələ hər zaman belə deyək, müzakirəyə səbəb olub ki, din coğrafi faktordur, yoxsa insanın özü ilə bağlı bir məqamdır. Yəni, tutaq ki, biz belə deyək, İngiltərədə doğulsaydıq, müsəlman olardıq, yoxsa xristiyan olardıq. Yəni, bu müzakirələr zaman-zaman gedib, ancaq mən düşünürəm ki, uşağın dinlə, dini bilgilərlə ilk tanışdığı ailədən başlayır. Çünki biz uşağa məcbur edə bilmərik ki, sən get namaz qıl, dini ayinlərə riayət elə. Ancaq ki, tutaq ki, valideyn belə deyək də, bir insana kömək edəndə, nə bilim, böyüyə qalxıb yer verəndə, çox zaman deyirik Allah xətirinə, Allah yolunda və yaxud uşaqla indi bu bizim adət ənənədən qaynaqlanır. Din özü də bunu təksib eləmir, əslində təqdir edir, misal üçün, hər hansı bir ziyarətgaha getmək və yaxud heç uzağa getməyək, bu yaxınlarda qurban bayramı oldu, qurbanın kəsilməsi. Bütün bunlar ilkin mərhələdə uşaqda din haqqında bilgiləri formalaşdırır. Ən azından ilkin biliklər formalaşır. Qaldı sonraki məqamlar, əlbəttə, yəni o ailədə dini ayinlərə riayət edən insanlar varsa, o, uşağa birbaşa deməli borclu deyil, xeyr. Uşaq görsə, misal üçün, nə bilim, babası mı, atası mı, doğmaları mı, hansısa bir dini ayinləri səmimi qalbdan, sidq ürəkdən həyata keçirir və belə əməlləri ilə həyat tərzi uyğundursa, ona ehtiyac yoxdur, o zatən o yolu gedəcək. Yox, görsə ki, misal üçün, bunun dediyi ilə əməlləri üst-üstə düşmür, həlbəttə o zaman-zaman tərəddüd edə bilər və hətta dindən uzaqlaşa bilər. Ona görə də çox zaman deyirlər ki, sual verirlər ki, uşaqlarımızı necə tərbiyə edək? Və biz hər zaman deyirik ki, uşağı tərbiyə etməmişdən öncə özvi tərbiyə elə. Sən özvi tərbiyə elə, uşaq özü yaxşı tərbiyə olunacaq. Yəni, bu məqamlarda xüsusi həssaslıq tələb edəndir. Yenə də deyirəm, dinlə bağlı bir məqamlarda valideyn uşağı məcbur etməməlidir. Sən gəl, namaz qıl, dini ayinləri yerinə yetir. Yox, uşağı məcbur, sən özün elə. O uşaq özü qərar verəcək ki, mən bunu edim, yoxsa etməyim. Və ikincisi də uşaqların din haqqında təsəvvürləri bəlli bir yaşdan sonra formalaşır. Yəni, burada məcburiyyətdən yox, ancaq, belə deyək də, əməllə, davranışla valideyn övladını, belə deyək, bu istiqamətə dəvət edə bilər. Çünki din özü böyük bir fəlsəfədir. Burada yaşam tərzindən tutmuş, ailə münasibətindən tutmuş, iş həyatına qədər bütün məqamlara orada toxunulub. Yəni, təsadüfi deyil ki, baxın, İslam hüququ var və İslam dinində, yenə də deyirəm, bizim gündəlik həyatımızla bağlı elə bir sahə yoxdur ki, orada toxunulmasın, orada öz əksini tapmasın, nəyin doğru, nəyin yanlış olmağı din nöqtəyi nəzərindən izahatı verilməsin. Qalır sadəcə oxumaq və öyrənmək. Bugün oxumaq üçün də qabaq bizim imkanlarımız çox məhdududur. Bugün kifayət qədər ədəbiyyat da var, kifayət qədər bizim internet resurslarımız da var. Bir qalır ki, bunu istəmək və bunu həyata keçirmək. Din özü bir yaşam tərzidir. Əgər insan bunu özünə aşılaya bilərsə, tamam, həyatı da gözəl olar. Din ən böyük hüzurdur. Din ən böyük rahatlıqdır və din ən böyük psixoloji məqamdır. Yəni, bu qorunmalıdır. Nur müəllim, bəs nədən bizim dindar bir ailədə böyüyən bir uşaq, sizin sadaladıqlarınız var, o çərçivədə böyüyən, elə bir ailədə böyüyən bir uşaq
zaman keçdikdə böyüyəndən sonra başqa bir seçim eləyir. Bu bizim həddimizə, mən öz payıma götürürəm, həddimə olan bir şey deyil. Mən bunu bir həyatın qaydası kimi də izah eləyə bilərəm. İndi hər kəs buna özünə məxsus formada izahat verər. Ancaq bizim gördüyümüz budur ki, bayaq dediyimiz kimi, sözlə əməl üst-üstə düşmədiyi təqdirdə uzaqlaşma olacaq. Yəni, valideyn əgər dediyi sözlə söhbət dindən gedir, heç kim məcbur eləmir ki, dindən danışmağa. Yox, sən dinlə bağlı danışırsansa, burada namaz qılıb, orada insanlara pislik edirsən, yalan danışırsan, ev yıxırsan, yəni, bundan ibarətdir ki, sənin işin. Mən niyə namaz qılmalıyam? Söhbət o evdə yaşayan insandan gedir. Yox, əgər mən görsəm ki, mən valideynimin dediyi sözlə əməli üst-üstə düşür, qıldığı namazla həyat tərzi üst-üstə düşür, heç valideyn mənə deməsə də mən onu edəcəm. Etməsəm belə, özümə onu bir əksiklik kimi biləcək. Amma inan, Elnur müəllim, bu gün bir faktdır bu, bizə zəng vururlar, tamaşaçılar ki, o sizin dediyiniz bir ailədə böyümüş bir gənc böyüyür, həddi buluğa çatanda, sərbəst bir şəkildə öz həyatını yaşamağa başlayanda tam fərqli bir həyat seçir. Ya, zaman-zaman belə götürək də, bu problem bugünün problemi deyil. Bu tarixən olub və siz tarixə diqqət eləsəz də, yəni bu cür şeylərlə biz mütəmadi rastlaşırıq. Həkim ailəsində bəzən oxumayan uşaq çıxır, akademikin övladı oxumur və yaxud nə bilim, müxtəlif şeylər. Mən əslində bunu həyatın qaydası ilə bir həyat fəlsəfəsi mi deyim, həyatın özünün bir ahəngi mi deyim? Çünki oradan qaynaqlanır. Yəni, biz çox şey düşünə bilərik, ancaq Allahın da bir icazəsi olmalıdır. Nə olardı ki, əgər tutaq indi belə təsəvvür edin, bu həkimin oğlu həkim olsaydı, bu cəmiyyət necə inkişaf edərdi? Ancaq o, onun qayğısına qalmalıdır. Nietzsche-nin məşhur bir sözü var, deyir, özündən üstün insan dünyaya gətirə bilməyəcəksənsə, o zaman niyə evlənirsən? Niyə uşaq dünyaya gətirirsən? Varsan desən. Valideyn də çalışmalıdır ki, dünyaya gətirdiyi uşaq ondan həmişə öndə olsun. Azərbaycan məşhur bir film var, Babək filmi və yaxud indi düzdür film çəkilib. Orada Babək övladına nə deyir? Deyir, mən Yaxsatan Abdullahın oğluyam. Sən Babəkin oğluydu. Mənə keçərdilər, sənə keçməzdilər. Bugün bu özü də cəmiyyətin bir problemidir. Bugün Babəkin övladları çoxdur. O Babəklər övladlarını qorumalıdırlar. Buna diqqət eləməliyik. Bu ayrı mövzudur. Onu düşünürəm ki, lazımdır. Bilirsiniz, İslam dini və ümumiyyətlə dinlər məcburi qəbul edilmirlər. Yəni, müasir dövrdə. Və eyni zamanda dövlət, Azərbaycan dövləti tolerant bir ölkədir. Müxtəlif dinlərin nümayəndələri Azərbaycanda yaşayırlar. Eyni zamanda multikultural ölkədir, etniklər yaşayırlar. Yəni, seçim azaddır. Din özü böyük bir fəlsəfədir, İslam dini xüsusilə böyük bir fəlsəfədir. Onu gözləyirik ki, bizim dinimiz, yenə deyirəm, heç bir təbliğ olunmadan İslam dini olduğu kimi çatdırılmalıdır, olduğu kimi qəbul edilməlidir və olduğu kimi də bu gələcək nəsillərə ötürülməlidir. Həqiqətən də aktual mövzudur. Sizin layihəniz də yetərli qədər əvvəlki, bizdən əvvəlki mövzularda da mən baxdım. Yəni, elə bunun əvvəli və bundan sonra da yəqin eləsə bilən ki, bu layihə davam edəcək. Çox aktual, vacib bir mövzudur. Əziz və hörmətli tamaşaçılar, siz Dünya TV efirində fərqli verilişindəsiniz. Verilişimizin bu məqamlarında Meydan müəllimin gözəl bir musiqi alaq. Adına qızıl gül adım vermişəm Ətinlə doymaram, doymaram daha Mən illər bağında bir gül görmüşəm Başqa bir gözəli sevmərəm daha Adına qızıl gül adım vermişəm Ətinlə doymaram, doymaram daha Nə buram, nə tufan, nə dar, nə yağış Səni məndən alıb aparam
ayıra bilmez. Sevgi bahçamın bağrı kızı gül, sevgi dünyamın yarı kızı gül. Sevgi bahçamın bağrı kızı gül, sevgi dünyamın yarı kızı gül. Sene vererdim. O eller obalar duysun sesimi. Eşkimin gülünü dermeye geldim. Dünyaya bir daha gelseydim inan, bu seven kalbimi sene vererdim. Ne buram, ne tufan, ne dar, ne yağış, seni memnun alıp apara bilmez. Kollarım boynuna ile sarılmış, bizi bizden hiç kim ayıra bilmez, ayıra bilmez. Sevgi bahçamın bağrı kızı gül, sevgi dünyamın yarı kızı gül. Sevgi bahçamın bağrı kızı gül, sevgi dünyamın yarı kızı gül. Ad günü təbrikim var. Əziz və hörmətli tamaşaçılar, bizim gözəlimiz, bizim əzizimiz, doğmamız Çinarə xanımın ad günü oldu. Biz Çinarə xanımı təbrik edirik, can sağlığı arzulayırıq. Elnarə xanımın adından təbrik edirik, Aybəniz xanım adından təbrik edirik, bütün doğmaları adından təbrik edirik, öz adımdan, fərqlinin bütün kollektivi adından Çinarə xanımı təbrik edirik. Çinarə xanım, sən can sağlığı, uzun ömür, xoşbəxt bir həyat arzulayırıq. Gənclərimizlə sadəcə övlad kimi deyil, həm də bir dost kimi yanaşma etməliyik. Mənə elə gəlir ki, gənclərimizə dost kimi yanaşma etsək, heç bir intihar baş verməz, heç bir radikal qrupa qorşanma olmaz. Çünki ən yaxın dostu o yanında görəcəksə, mənə elə gəlir ki, başqa bir qruplarda, başqa bir yerlərdə özünə dost axtarmayacaq. Meydan müəllim, çox sağ ol, dəyərli fikirləriniz üçün, gözəl musiqiləriniz üçün sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun ifalarınız üçün. Sizə də verilişmə gəldiyi üçün təşəkkür edirəm. Siz hər biriniz bizim üçün dəyərlisiniz, fərqlisiniz, fərqli olduğunuz üçün siz fərqli deyidiniz. Buyurun, siz də bizim dəyərli tamaşaçılarımızla sağollaşın. Çox sağ olun, mən sizin verilişə, yəni dəvət olunduğuma görə və bu mövzuda iştirak elədiyimə görə sizə minnətdarlıq edirəm. Ona görə ki, bu həqiqətən də mövzu da fərqli mövzudur, layihə də fərqli layihədir. Burada əyləşənlər də fərqli insanlardırlar. Bir daha minnətdaram, çox sağ olun. Təşəkkür edirəm dəvət üçün və bizə ayrılan vaxtda biz əgər bizi izləyənlər üçün faydalı ola bildiksə, məmnunuq və bütün bizim tamaşaçılara firavan, gözəl, huzurlu bir həyat arzu edirik. Sağ olun. Bir daha təşəkkür edirəm Azərbaycanımıza, xalqımıza. Xeyirli günlər, xeyirli illər, xeyirli ömür arzulayaram hər kəsə. Bir daha sizlərə də can sağlığı arzu edirəm ki, belə maarifləndirici verilişlər Azərbaycanın bütün televiziya məkanlarında, radio məkanlarında olmalıdır və sizə ki, təşəkkür edirəm ki, belə bir veriliş hazırlayıb ərsəyə çatdırıbsınız. Minnətdaram.
Çox sağ olun gəldiyiniz üçün. Bir daha sizə, hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun, sağ olun. Əziz və hörmətli tamaşaçılar, bir verilişin də sonuna gəlib çatdıq. Sağ olun, gələn görüşlərə dək.